üçün, dəstək verdiyiniz üçün vəkillər bir neçə vəsadət verdilər. Hələ vəsadətin təmin olub olmamağı bilmirik. Birinci gün saat 11-də görsənəcək. Ümumiyyətlə, burada əslində qanun pozuntular ən böyük. Deməli, vəziyyət belədir ki, iddianın mahiyyəti ondan ibarətdir ki, mən Azərbaycan səhiyyəsini səhiyyəsinə kölgə salmışam. Azərbaycan səhiyyəsi yüksək vəziyyətdədir. Güya ki, mən yalan bildirmişəm ki, maddi texniki vasitələr çatmır. Halbuki bütün faktların hamısı bu diskdə yəqin ki, hakim icraata götürərsəm, bu diskdə verəcəm, yəni özüm çəkdiklərim də var. Yəni rüşvət faktlarının olmadığını bildirirlər. Ümumiyyətlə, YouTube portalında və yaxud da digər sosial şəbəkələrdə yazsaz ki, Azərbaycan Respublikasında səhiyyəsində rüşvət kifayət qədər qarşımıza videolar çıxacaq. Nədənsə, Oqtay Şirəliyev və Oqtay Şirəliyevin vəkili və yaxud da Oqtay Şirəliyevin özü ümumiyyətlə, Azərbaycan dövləti, Azərbaycan səhiyyəsinin hansı vəziyyətdə olduğunu görmürmü? Yəni, bu boyda insanlar mənim çağrışımda gəliblər. Əlillər var içində, səhiyyənin psikolə qoyduğu adamlar var. Yəni, bunları görmürmü? Bu qədər canlar alınır, bu qədər vəfat edənlər olur. Hal-hazırda xatırladım ki, onu da bildirim ki, mənim anam hal-hazırda reanimasiya şöbəsində yerləşdirilib dünən axşam 12-dən. 12-dən sonra mən bilmirəm indi, gəlim Oqtay Şirəliyevlə dava aparım, yoxsa anamın bu vəziyyətinlə dava aparım, bilmirəm, bunu anlaya bilmirəm. Görün, üstündən belə deyək, 14-15 gün keçibdir. Biz burada varıq. Təşəkkür edirəm, var olasınız. 14-15 gün keçibdir. Bunlar görün, nə qədər abırsızdırlar ki, dünənlərim mənə o boyda xəstəxanada şlanq ki var, hava balonuna takılan, onu mənə dünən aldırdılar, onun videosu da var, bu axşam. Nəsə aldınız Temurla? Onun aldıq, 2 manat 40 qəpiyə aldım. Düzdür, bir mahiyyəti bir şey olmasa da, amma məsələ budur ki... Yəni, ehtiyacı var, dəyəşəkdir, 2 manat 40 qəpiyə. Öz anası pis vəziyyətdə ol-ola, başqa bir xəstəyə qan alıb verib bu kişi. O, hər bir Azərbaycan oğlunun işi deyil. Tibb Universitetində dünənlərim mən 10 manata rentgen almışam, 10-ca manat məndən pul tələb ediblər, verməmişəm, yoxumdur, oradan verir. Kasiri cücdən aldım. İndi bildirim ki, gene də buradan bildirəm, bütün zərər çəkmişlərin, Səhiyyə Nazirliyi tərəfindən zərər çəkmişlərin hamısını, İndi bilməyəm, mənim anamın vəziyyəti nə olacaq? Yəqin ki, mən ümumiyyətlə məhbada bildirəcəm. Birinci gün, saat 11-də Azərbaycan səhiyyəsindən əziyyət çəkən bütün vətəndaşları şahid qismində, bax bu məhkəmə, Nəsimi rayon məhkəməsinin önünə dəvət edirəm. Çox güman ki, ümid edirəm ki, Babək Pənahov bu iddianı əsasız sayaraq qəbul etməyəcək icraata, mən də öz anamın işlərinlə məşğul olacaq və belə deyək, mən əvvəldən də demişdim ki, Azərbaycan səhiyyəsinə güvənmirəm, indi də deyirəm Azərbaycan səhiyyəsinə güvənmirəm və bunun üçün dünyada yaşayan Azərbaycanın belə deyək, insaflı, belə deyək, qeyrətli olanlara səslənirəm. Mənim anam hal-hazırda reanimasiyadadır, mən Azərbaycan səhiyyəsinə güvənmirəm, əgər Azərbaycan səhiyyəsi bu günlərin mənim iddia elədiyim bütün faktlara görə, yəni bu qədər əlimdə fakt var, bütün faktlara görə məni məhkəməyə verirsə, çox güman ki, yaxın günlərdə mənim anamı öldürəcəklər. Mən bunu dəqiqliyi ilə deyə bilərəm ki, mənim anamı Azərbaycan səhiyyəsi öldürəcək və artıq öldürmək üzrədir, yəni reanimasiyadadır. Çox xahiş edirəm ki, mənim anama kömək edin, müalicəsini xaricdə almağına köməklik göstərsinlər. Aslında heç bir cinayət faktorları yoxdur. Sadəcə olaraq bu Teymur Kərimova baskıdır, azad söz dediyinə görə baskıdır. Ümumiyyətlə, bütün xalq Teymur Kərimovun müdafiəsinə birinci günü saat 11-də xahiş edirəm. Həmən burada Teymur Kərimovun müdafiəsinə hər birimiz gələk, bu hər birimizin borcudur. Səhiyyənin qeyri peşəkarlığından hər birimiz üzləşirik. Ona görə də ziyanlıq çəkirik, bəli. Ona görə də Teymur Kərimovun müdafiəsinə bütün xalqı dəvət edirəm. Çox sağ olun. 9 ildir ki,
Səhiyyə Naziri Otaş Şirəliyevin göstərişi ilə məni küçədən uğrayıb dəlixanaya yerləşdirən həkimlər günə kimi öz cəzasında çatdılar. Buyurun, notarial qaydada sənəd var. Həkimlərə küllü miqdarda xərcim çıxıb. Otaş Şirəliyev məni qabıl eləyəndə 10 sentyabr 2014-cü ildə qayıdıb mənə dedi ki, məndən nə istəyirsiniz? Gəlin hüquq mühafizə orqanlarına. Halbuki 2011-ci ildə Bakı şəhər sabit prokuroru Əziz Seyidim mənə və vəkilmə demişdi ki, həkimlərin arxasında Oktay Şirəliyev durub və hazı onun göstərişi. Adlarını deyin, harda işləyir? 9 aylı təcili tibb yardım stansiyasının həkimləri Niyazi Quliyev, Şahmar Məhərrəmov, bir də felşer şeydir Aslanov. Həm də Meştaqadakı bir sayılı ruhi həsab xəstəxanasının baş həkimi Ağa Həsən Rasulov və şöbə müdiri Gülzar Abdullayeva. Yanağına gidiyor. Yanağına gidiyor.